Salam, qəbul imtahanı suallarımız davam edir. İkinci qruplarda P variantı fiqurların sahəsindəndir növbəti sualımız. Yəni sual mənə tanışdır, baxmadım. Ya topluda olan tipdir eynən, ya da dinamikada qəbulda iştirak edib kvadratdır və kvadratın daxilində bir K nöqtəsi götürülmüşdür bu formada. Bu parçalar bərabərdir, verilmişdir. Mən x ilə işarə edirəm onların hər birisini və kvadratın tərəfi 2x olur. Tərəflər bərabərdir. Belə yazdım hər bir tərəfinə 2x və bu parçalar 10 verilmişdir. Şəkildə bir üçbucaq görürük. O üçbucaq bərabər yanlıdır gördüyünüz kimi. Nə edirəm? Onun təpəsindən qarşı tərəfə hündürlük endirirəm. Həmin zaman təbii ki 2x yarıya bölünür. Bərabər yanlıdır x, amma hündürlük isə olacaq 2x minus 10. Niyə? Çünki bu 3 kvadratın tərəfidir, 2x-dir. Ona görə uşaqlar, yuxarı hissə 10-dur deyə hündürlük olacaq 2x minus 10. Aydındır mı? 2x minus 10 olacaq. İndi mən bura 2x minus 10 yazdım. Və bax, bu düzbucaqlı üçbucaqdan Pifaqor teoremini yazıram. X-in kvadratı üstə gəl 2x minus 10-un kvadratı bərabərdir 10-un kvadratına. Və tənlikdir. X kvadrat üstə gəl 4x kvadrat minus 40x üstə gəl 100 bərabərdir 100. Yəni yüzlər islah olunur 0. Olur 5x kvadrat bərabərdir 40x. X-a bölürəm, çünki x 0-dan fərqlidir zaten. Və 5x bərabərdir 40, x bərabərdir 40 böl 5, 8. O isə kvadratın tərəfi gördüyünüz kimi 2x olduğuna görə 2 vur 8, 16 olur. Və kvadratın sahəsi s bərabərdir a kvadrat düsturuna görə tapılır. Yəni tərəfin kvadratı, ona görə 16-nın kvadratı 256 cavabdır. Aha, növbəti sual. Bəli, sual eyni zamanda ekranda biz bir qeyd görürük. Yəni bunu niyə burada screen edib qeyd etmişəm, dəyərli izləyicilər? Bir neçə gün öncə bu qapaq fotosudur videomun. Gördüyünüz kimi qəbulla 99% eynilik daşıyıram. Yəni məndə sinus 2 alfa bərabər 3/1 amma qəbulda sinus 2 alfa bərabərdir mənfi 5/1 olarsa, məndə katangens kvadrat 135 dərəcə üstə gəl alfa amma qəbulda tangens kvadrat 135 dərəcə minus alfa. Mənə elə gəlir ki, bu 99% eynilik adlanır. Ümumiyyətlə, il ərzində olan bütün qəbullar zamanı demək olar ki, bizim hədəfimiz oldu bizim. Yəni, izləyicilər və mən birlikdə bizim uğurlarımız oldu. Yəni, bərabər mənim təqdim etdiyim video, sizin izlədiyiniz, bəyəndiyiniz video, suallar qəbulda iştirak etdi. Bu bizim uğurumuz sayıldı, dəyərli izləyicilər. Və bu anı da sizinlə paylaşmaq istədim. Elə deyilmi? 99% yenilik sayılır əlbəttə. Topludan almışdım, səhv etmirəmsə bu sualı. Bu videoda var, bəli, demək istəyirəm ki. Amma dərəcə olaraq heç də asan sayılmır. Yəni, çox da çətin də demək olmaz. Yəni, abituriyentə görə bəli, çətin sayılır, deyərdim bəlkə. Sinus 2 alfa bərabərdir mənfi 5/1 olarsa, 3 vurulsun, tangens kvadrat 135 dərəcə minus alfanı tap. Bərabər. Nə edirəm? 135 dərəcə minus alfaya bir a kimi baxıram. Və tangens kvadrat a-nı 1 minus kosinus 2a, yəni 135 dərəcə minus alfanı 2-yə vururam. 270 dərəcə minus 2 alfa, məxrəcində isə 1 plus kosinus 270 dərəcə minus 2 alfa. Əslində niyə? Uşaqlar, əslində niyə? Bir dəqiqə səbirli olun, deyəcəm. Yəni, tangens kvadrat a-nın dərəcə azaltma düsturu kimi biz onu tanıyırıq. 1 minus kosinus 2a, 1 plus kosinus 2a kimi tanıyırıq. Dəyərli izləyicilər, yəni onu istifadə etdim, aydındır mı? Yəni 135 dərəcə minus alfanı 2-yə vurdum. Belə bərabərdir. 3 vurma.
270 dərəcə funksiya adını dəyişir, kosinus sinus olur. Amma rübünə mütləq nəzər yetirək. 270 dərəcə minus üçüncü rübdür və kosinus üçüncü rübdə mənfidir. Ona görə məxrəcində 1 minus sinus 2 alfa olacaq. Sürətində də həmçinin 1 üstə gəl olacaq. Yenə deyirəm, çünki üçüncü rübdür, kosinus üçüncü rübdə mənfidir. Funksiya adını dəyişir 270 dərəcə zamanı. Bax belə. İndi isə nə edirik? Sinus 2 alfanın yerinə mənfi 5-də 1 yazırıq. Belə. Hesablasaq, olur 3 vur, 5-lər ixtisar olunur, 4 böl 6 qalır, o isə 2-dir. Bəli. 5-ci sualda 2 doğru cavabdır. Bəli. Növbəti sual sonuncu sualımdır. Yəni bir situasiya, baxın, sonuncu sualdır. Bir situasiyam qalır, uşaqlar, situasiyanı hər halda növbəti saatlarda təqdim edərəm. Situasiyanı mən həmişə tək ayrı videoda təqdim edirəm. Bu sual kvadrat kökləri mövzusunu, bu sual da var. Mən sadəcə yenə deyirəm, zamanım azdır. Tapa bilmədim. Bu sual da mənə çox tanış gəldi. Yəni bilirəm ki, nəsə kanalda var. Tapa bilmədim, yoxsa o anı da paylaşardım. Bu nədir? Birinci bənddə A minus 1 üzəri 3'te 2 yazılmışdır. Ümumiyyətlə, riyaziyyatda belə bir cümlə var. Mənfi ədədin kəsrüstü qüvvətinə baxılmır. Mənfi ədədin kəsrüstü qüvvətinə baxılmır. Yəni, burada A minus 1 ifadəsinin sıfırdan böyük və ya bərabər olması lazımdır. Yəni, birinci misalda A-nın daxil olduğu oblast bir qapalı müsbət sonsuzluq sayılır. Gördüyünüz kimi orada bir qapalı müsbət sonsuzluq B bəndindədir. Əgər uzaqdan indi görünürsə, 1-ə B uyğundur. Amma həm də Y bəndində diqqət edin, A-nın mümkün olan ən kiçik tam qiyməti 1-dir. Ona görə Y uyğundur 1-ə. Bax belə. İndi ikinci bəndi yazaq. A minus 1 üzəri mənfi 3-də 1. Yəni, mənfi ədədin kəsrüstü qüvvətinə baxılmır. Aydın məsələdir. Amma əgər biz bu ifadəyə 1 böl A minus 1 üzəri müsbət 3-də 1 kimi baxsaq, nəzərə alaq ki, A minus 1 məxrəcdədir və o sıfıra bərabər qala bilməz. Ona görə onu böyükdür sıfır kimi nəzərə alırıq. Aydındırma? Yəni, kəsr mənfidir deyə, o məxrəcə düşür deyə onu biz sıfıra bərabər yaza bilmərik. Ona görə burada olur A böyükdür 1. Yəni, gördüyünüz kimi 2-yə C uyğundur. A daxildir 1 açıq müsbət sonsuzluq aralığına. Yəni, uşaqlar 2-yə C uyğundur. Həm də 2-yə D uyğundur. Niyə? Orada yazılıb ki, A-nın mümkün olan ən kiçik tam qiyməti 2-dir. Bəli, 1 müsbət sonsuzluq aralığında ən kiçik tam qiymət 2-dir, əlbəttə. Qaldı 3-cü bənd. Üçüncü bənd A minus 1-in kvadratı üçüncü dərəcədən. Yəni, bu da problem deyil. Üçüncü dərəcədən kök altında istənilən ədəd dura bilər. Bu bizim bildiyimiz şeydir. Yəni, bilirik biz bunu. Üçüncü dərəcədən kök altında mənfədə dura bilər, müsbətədə dura bilər, sıfır dura bilər. Yəni, üçüncü dərəcədirsə, tək dərəcəli köklərin altında hər nə dura bilər. Problem yoxdur. Ona görə uşaqlar belə çıxır ki, burada A nədir? İstənilənlidir. Yəni, mənfi sonsuzluq, müsbət sonsuzluq aralığında. Yəni, 3-ə A uyğundur. 27 sualı təqdim etdim. Bilmirəm, başqa kanallarda təqdim olunub ya yox. Hər halda təqdim edərlər. Bir tam video halında ola bilər təqdim edə bilməyim. Amma yenə deyirəm, mən hissə-hissə təqdim etdim. Çünki mövzuların adını yazıram. Hətta bundan qabaqki videoda bir məqamı qeyd edim. Hörmətli izləyici yazır ki, siz orada törəmənin tətbiqi ilə bağlı sualımız var idi. Deyir, müəllimə, siz orada Y bərabər KX-la yanaşa bilsəydiniz, K-nı tangensdən tapdınız. Mən onu cavablandırdım ki, yəni mən o suala funksiyadan yox, törəmədən daxil olmalı idim. Mütləq və mütləq uşaqlar. Ola bilər onu izləyici funksiyadan görür, amma mən bir müəllim olaraq, bir ixtisas sahibi olaraq bilirəm ki, o mütləq törəmədən daxil olunmalı idi. Çünki orada törəmənin adı çəkilir, funksiyadan daxil olmaq ixtiyarım yox idi. O birbaşa törəmənin tətbiqi idi. Yəni sözüm odur ki, mövzuların adını yazıram deyə, yoxsa mən də hamısını birbaşa bir videoda təqdim edə bilərdim. Bu qədər, əziz abituriyent artıq tələbə adı. Yəni qazanmış deyim, balınızı bilirsiniz. Bəli, əziz insanlar, hörmətli izləyicilər, sizə öz təşəkkürümü bildirirəm.
videonu izlədiyiniz üçün, bəyəndiyiniz üçün. Bəyənin, bəli bəyənin, kanalımız tanınsın, səhifələrə daha çox görünsün səhifələrdə. Hər halda. Yəni mənim bu zəhmətimin qarşılığında dəyməzmi? Dəyməzmi? Oldu. Sağ olun, sizə uğurlar.